Salam hörmətli və dəyərli izləyicilər. Bugün mən Kəmal Yəndə sizinlə birlikdəyəm. Yenə də bu xoş havada. Xoş deyəndə belə vidindən xoş görsənəri. Vlog çəkəcəm. Görək başımıza nələr gələcək bu vlogda. Onları sizinlə bölüşəcəm. Saat indi hal-hazırda 12-yə qalır. Ayın 24-üdür. Mən də hal-hazırda gedirəm sahilə. Sahil metrosunun yanına. Nəsin keyfi? Nə var, nə yox? Salamatçılıqdır. Nə olur? Hə? Nəyi? Ses bura var. Nə götürür, bilmə, qalmışım. Bir sənə kimi, bajaj diskovir var. Hə. Ondan biri var, götürdüm, bəşək. Nə götürdü, hə? Götürdü, hə? Deməli, dostlar, dünən başımıza maraqlı bir hadisə gəlib. Əli ağa ilə bir yerdə. Deməli, dünən bir-iki işlərim var idi. Onunla bağlı maşınla çıxmışdım, motosikletlə çıxmamışdım. Mənlə isə axşama qədər işlərimizi həll elədik. Üzrək axşamdır. Dedim, Əli ağa, gedək zapravkaya benzin bura. Oradan çıxıb gedərik evə. Mən də bundan qabaq evə girib çıxmışdım. Bütün pulumu yadımdan çıxıb qoymuşam kurtkamın cibində. Kurtkanı da atmışam evə. Nəysə, girdik zapravkaya, qayıtdım ki, bəs benzin vur. Nəysə, qardaş benzini vurdu. İndi əlimi atıram cibimə, pul yoxdur. Bəs əlimə qayıtdı ki, qorxma, qardaşım buradadır. Dedi, mənə yaxşı. Əlini atdı qaşloquna. Çıxartdı Unibank, bizdə də pulu çəkməsən daha yaxşı. Kartda qalır, kartdan olsa belə yəni. Naxt vəsait ehtiyac yoxsa kartda qalır, o rahat olur, faiz da tutur burada. Onlayn edirsən də ödənişləri. Nəsə, əlaqə çıxartdı kartı, verdim qardaşa. Zapravkada. Qardaş saldı aparata, birinci Wi-Fi ilə yoxladı, gördü işləmir. Bir də ola bilsin ki, nəsə aparatda problem var, Wi-Fi ilə üzgün götürəmir. Bir də mənə yaxşı qardaş, onda sal aparata, belə yoxlar. Nəysə, bu saldı aparata kodu yığdım elədim. Görəm, o yenə imtina edir. Əlağa çıxartdı ikinci kartı. İkinci kartı da eynən yoxladı. Eyni problem. Dedim, əlağa düş, get bankamata. Ola bilsin ki, bunların aparatında problem vardı. İndi hər, demək olar, Zapravkanın həyətində bankamat var da, mövcuddur. Nəsə, getdi bankamata, deyir, yox, qardaşım, bəs. Unibankın özündədir problem. Məsələn, sistemdə yeniləmə verirlər, neyinlə, hara gedirsən, hara tələssən, gözlə də bir 3 dəqiqədə, başım vurub katlet edəcək. Nəsə, kartda problem vardı, oxşu, bunu çatmaq oldu. Görəm ki, qaqaşlar öz aralarda danışırlar, indi zapraq qalır. Qardaşlar, öz aralarda danışırlar. Ədir, 10 manat dəminə. Bir qaqaşlar sağ olsun. Yəni, benzinə vuran qaqaşı qayıtca 10 manatla laf mən verəm. Dedim, mən qaqaş, sən niyə mən benzinə vurum verəsən? Bu, narahat olma. Yəni, problem yoxdur. Laf, sən telefonumu qoyun bura, nə bilim. Dedim, telefona ehtiyac yoxdur. Bunların rəisi gəlir də.
şahsen dəstəkəsi verir, problem yoxdur. İndi yüngül bir problem deyil, ciddi bir şey deyil ki. Şəxsiyyət dəstəkəsini verdi, bir də qayıtmışam ilə, bir də təzdən pul götürmüşəm. Yəni, benzinə pul vermişəm, təzdən bir də qayıtmışam ilə. Yəni, belə. Onsuz da bizim başımızdan problemlər əsli olmuş. Deməli, mən sizlə bir şey də bölüşmək istəyirəm. Yəni, mən bilmirəm bu nə dərəcədə düzgündür də, mən başa düşə bilmirəm. Mən deməli, müəyyən indi bir çox insanın kreditləri var da, hal-hazır ki vəziyyətlər, nağd kredit və yaxud da nəsə, necə deyim, telefon mu deyim, əşya mı deyim, nəsə götürüb kredit də belə deyək. Qayıdıb gəlmişəm, bir tərəfdən Unibank zəngi vurub, ki gətirin krediti verin, bir tərəfdən də kontaktom. İkisinin də üstünə faiz gəlib, pulmum. Kontaktomda bütün kreditlərimin 5 dənə kreditim var, hərəsində 20 manat faiz gəlib. 5 dənə məhsulun hamısına. Unibankda da kreditimin üstünə 17 manat yoxsa 18 manat faiz gəlib. Deyirəm ki, qardaş, bəs bu dondurulmalı idi axı. Mən müharibəyə getmişəm. Yəni özüm üçün Almaniyaya, Fransiyaya istirahətə getməmişəm ki. Deyir, yox, bizə bu barədə məlumat gəlməyib, dondurulmayıb. Biz hələ sizi bu vaxta qədər yəni narahat eləməmişik, sözündən belə çıxır da, yəni şükür eləyir, indi gətirib pulu ödəyir. Özdə belə deyək, bir neçə aylığını bizdən, bildiniz necə, yəni 3 aylığını, 4 aylığını bizdən. Mən, nəsə, sipariş qəbul edək, qara gedirik, hə. Sağ ol, sən necəsən? Bir də oradan sual ver də mənə. Olaq. Yox, biz 10. Biz 10. Hə. Balaca. Tez ol da, biraz yaşıl yanacaq indi. Haa. Özü bir neçə aylığında bir dam, bu da haradasa kontaktomla. Unibank bir yerdə haradasa 1000 manat pul edir. Yəni 1200 neçə manat da, belə deyək. Mən indi müharibədən təzə qayıtmış adam. Yəni orada mən işləmirdim, bir şey eləmirdim. Müharibədən qayıtmış adam. Başa düşürəm indi 12 manatdan... 12 manatdan maaş verirlər bizə. Başa düşürəm amma. Öpürəm. İndi hər kəsənin öz ehtiyacları var da. Mən o gündəlik verilən 12 manatın 12 min dənə dərdim var. 1200 neçə manatı var. Mən təzə gəlmiş adam. Mən hardan tapım deyim. Hardan. Sonra adlı salınlar problemli müştəri, problemlər şöbəsində ötürürlər məsələni. Yəni, nə dərəcədə düzgündür bu? Mən başa çıxıram da, yəni konkret anlamıram ki, bu nə dərəcədə düzgündür. Kimisə əgər bu barədə nəsə fikri varsa, bir yazsın, bəlkə bir, nə bilim, hansısa bir qaydadan bizim xəbərimiz yoxdur, bəlkə də hansısa bir göstəriş verilib, bizim xəbərimiz yoxdur, necə deyil. Təəssüf ki, bildirir ki, dondurulmuyub və bu barədə heç bir göstəriş də olunmuyub. Neyiniyək? Düzdə, əlimdə olan pulun bir qismini apardım, keçirdim kreditdə. Məcburən. Amma bir qismi də qalıb da, aradasa 800 manat falan qalıb. O da ki, yəni mənim əlimdə pul olsaydı, aparıb ödəyərdim. 4 aydır işləməyən adam. Temboli orada, istər-istəməz. Yəni, bu videonu izləyənlərdən bir onundan üçü yəqin ki, əsgərliyi də olub da bilir. Rasxoddur, sigareti var, suyu var, ürəyin nəsə istəyir yeməli, o var. Nə bilim, bir xeylə şeylər də, yəni, çoxdur. Bunlar da bunun, nə bilim, ya başa düşmürlər, ya da... Onu mən də bilmirəm, bizim. İkinci yanasın. Bir sipariş götürək.
Şəhər də gördüyünüz kimi boşluqdur. Mən hal-hazırda Targovdayam da, Night Office-in yanında. Şəhər gördüyünüz kimi boşluqdur. Yəni demək olar ki heç kim yoxdur da, yəni işləyənlərdən başqa heç kim. Qabağda pilləkanlar olduğuna görə nəqliyyat vasitəsi ilə aşağı dönməyə yol yoxdur. Mən məcburam onda gedim Azərselin qabağına, köhnə qoşuləndim binasının yanı ilə aşağı dönüm. O da biraz uzaq düşür. Ondan sonra buradan getməyə yaxınlıq. Maşinlik Röşən zəyib olur. Qadın Röşən müəllim. Sağ olun, siz necəsiniz Röşən müəllim? Mən hal-hazırda Fuad İbrahimbəyov küçəsindəyəm. Sifariş gətirmişəm. Sifariş gətirmişəm. Görüşəyik, gəl sahilə görüşəyik qardaşım. Başımı xarab eləmə, hə. Davay qardaşım, davay. Aycan. SR də çəkərik də, Yamaha SR 250. Hal-hazırda da məlumatın olsun ki, GoPro ilə çəkilişdəsən. Hal-hazırda da çəkilirsən. Məlumatın olsun, hə. Həsən, keç qırağa, salam olsun tamaşaçılara. Kanala abunə olacaqlar, Elcan. Sən desən də, tanıdarıq da, götür gəl arxada tanıdaq. Götür, götür gəl, götür gəl tanıdaq. Həli, əmsi. Böyüyüb də, əmsi. 5 dəqiqə. Mən pulum var, ala, benzin götür. Mən yetim. Pul bir səndə, bir ingilisdə görmürsən, hələ də yatmısa yerindəsən, mənə mi fəhlə? Sən əsə tezləndən küsələrdəyəm. Aa, bəs görə, bəs görə, sən maşinik adamsan, sən. Gəl, brat, gəl, gəl, gəl. Boşdur, dayı, boşdur, saxlayım burada. Azadınlar da prosta. Gəlir ki, bir qardaşıma deyir, pay olaraq deyir, ispinka, hədiyə deyir. Yəni onu etmə, eyləmə, lazım deyir. Nədirsən, hə? Lazım deyir. Baxın da, özü boyu yeri var. Bu nədir, SR 250? Bəli, bəli, SR 250, 2005-ci il, 23.000 probeqlə. 16 ilin maskuletidir, 23.666 kilometr, 4 metr. Bəş, mənim baxım. Sür, sür. Sənəm oturam, dalında. Qaba, arxa uzun olar dənə. Görmüşəm. Bir də görmüşəm, sür cədini. Verro, nəzə var, verro, nəzə var. Bir aşağı qalanlar yuxarıdır da. Qəşəyə motosikletdir, gedməyi falan qəşəkdir. Amma biraz amortizatorlar Zosqdır, qabaq amortizator, vilqalar. Bir də muftasında problemi var. Şuraya görə elədi bu, nə göstərir? Mahını qoyar da, mahınısız. Nə şey ola, qazapı zamanı.
döşənə zəng vururuq ki, bəli biz yıxılmışıq. Ay, belə qıçı. Aa, Röşən, tez gəl hökumət evin arxasına. Hökumət evi də bu ki, dom sovetdir nədir? Yıxılmışam. Kimi yıxılsaydın nə olardı? Sən yıxılan deyə, sənə qarşı bokum var. Zamanlar... Şey qoya, rul əlcəyi qoya. Adam əlləyə donur. Özür nəyəsə, qardaşın əlcəyi var, hiss eləmirəsin. Xeyirli olsun qardaşım. Qəşəydi bir dənə qabaq vilkadır. Qabaq vilkadır, bəli, bəli. Xeyrədodur. Bir də xeyrədodur, sor. Bugün də şimdi geyib qarşı çarırdım, bir də ki sanikdir. Neyin saniki? Neyin saniki? Motoru? Satın saniki. Yağ bırakmağın deyicek? Bəli, bəli. Ulan gedim inşallah qaraza bir tane tez bazar düzeltmeye.